Salam, xoş gördük hər birinizi. Hörmətli Ümid Televiziyasının izləyiciləri, biz bu günlərin Bakı şəhəri Hövsan qəsəbəsindəyik. Ümid Televiziyasına olan şikayətlə bağlı gəlmişik. Mən Kəlbəcər rayon qaçqınıyam. Özüm Qasımova İlhamə Məhəmməd qızı. 1983-cü ildə anadan olmuşam. Dəfələrlə qaçqınkomda, yəni ki, illərdir də, neçə illərdir demək olar ki, mən gedirəm, gəlirəm, qəbula düşmək istəyirəm, mümkün olmur. Yəni, hər dəfə eyni cavabları verirlər, məni yola salırlar. Yalanla deyirlər, kömək eləyərik, nəzərə alındı, amma heç bir şey olmur. Məni alladırlar, göndərirlər. Bu yaxınlarda da Rövşən Rızayevlə görüşməyi çox istəyirəm. Ki, hər halda mən bilirəm ki, Rövşən Rızayev mənim vəziyyətimi bilsə, ailə vəziyyətimi bilsə, yəni ki, o təzə sədr seçilibdir. Mənə elə gəlir ki, yəni biganə yanaşmaz. Amma mənim vəziyyətimdən hali deyil. Yəni, bu yaxınlarda məni yazıbdılar Rövşən Rızayevlə görüşməyə. Olmuşam Qaçınkomda, yazıblar məni görüşməyə, amma hələ bir xəbər gözləyirəm, hələ ki xəbər çıxmayıbdır. Onunla görüşmək istəyirəm, çox istəyirəm ki, yəni mənim dərdimi bilsin. Mənə bircə otaqda olsa, iki də olsa, hər nədirsə mənim dövlətdən düşən ev payımı, yəni Bakıda bilmirəm, rayonda bilmirəm, necə eləsə onların əlindədir, mənə ayırsınlar. Ayrı ev versinlər. Çünki mən Bakıda da nəyə görə kvartirantda qalıram, rayonda məsəl üçün qalaram da gedib. Amma Bakıda qalmamın səbəbi odur ki, mənim uşağımın həkimi Bakıda yerləşir. Bakıdadır. Mən hər dəfə rayondan imkanım yoxdur, gələm, gedəm. Ona görə elə yolları verdiyim pulu burada qalmağı məsləhət bildim. Mənə bura daha məsləhətlidir. Uşaq çox ağır xəstədir deyə orada rayonda məsəl üçün adi bir qripə yoluxanda orada vəziyyəti halı pisləşir, heç bir həkim qəbul eləmir. Yəni, bu həkimi buradadır deyə heç bir həkim qəbul eləmir ki, bizim səlahiyyətimizdə deyil. Bəs bu uşağın həkim? Biz 1993-cü il martın 31-də ermənilər tərəfindən də atəşə tutularaq da 4 tərəfdən əsir götürüldük. Ailəvi 8 nəfər. Bir qardaşım şəhid oldu, 21 yaşı var idi. Bir bacım itkin düşdü, o da məndən biraz böyük idi, 12 yaşı var idi o vaxtı. Orada əsirlikdə də hərəmiz biraz çox qalanlarımız, balacı qardaşım daha çox qaldı. 4 il yarıma qədər belə qaldı. Amma mən özüm bir bacımla mən 1 il yarım qaldıq. Bir bacım var, 11 güllə dəyibdi Cəmilə. Birinci qrup əlildi. Yəni o bacım bir hardasa 3 ay qaldı. Yəni onu dəyişiləndə, əsirlər dəyişiləndə özümüz də istədik, yalvardıq ki, yəni o qabağa düşsün də, ölə bilərdi. Vəziyyət çox ağır idi. Atam da ondan sonra, yəni bir dənə də qardaşım ondan sonra dəyişildi. Belə-belə az-az, amma ən çox qalan qardaşım Fərman oldu. Bir də biz ikimiz, bacım Valide, bir də mən. Biz 1 il yarım qaldıq. 1 il yarımdan sonra azad edildi. Mənim yəni ki evladımın də qızımın hicranın bu vəziyyətə gəlib düşməsi də mən oradan əsirlikdə çəkdiyim hamısı işgəncələrin, əzabların, yəni qorxuların, streslərin nəticəsidir ki, yəni gəlib evladıma keçibdi. Danış, qız. Adın nədir adın? Danış, eləmə. Danış, de, adın de. Adın nədir? Mənə bax, ora bax. Adın nədir? Adın. Denə. Ora bax, kameraya bax. Denə, hicran, denə. Ümid Televiziyasının bütün kollektivinə öz dərin minnətdarlığımı bildirirəm. Ki, yəni bizim kimi ailələri belə çarəsiz, imkansız insanları çəkib işıqlandırdıqlarına görə öz dərin təşəkkürümü bilirəm. Allah həmişə sizləri ümid yer eləsin. Çox sağ olun.